Buraxılış imtahanlarına hazırlıq məqsədi ilə təşkil edilən sınaqda şagirdlər açıq və qapalı sualları cavablandırmağa çalışıblar. 9-cu sinif şagirdlərinə Azərbaycan dili üzrə 20, riyaziyyat fənninə aid 10 sual təqdim olundu. Təşkilatçı Mərdan Əlizadənin sözlərinə görə, sınaq imtahanı attestat imtahanının birinci mərhələsinə hazırlıq məqsədi daşıyır. 9-cu sinifdə hal-hazırda təhsil alanların müəyyən olunacaq ki, yeni açıq tipli suallarla işləmə səviyyəsi. Bundan sonra artıq onlar işləmə səviyyəsi müəyyən olunan sonra, yəni ki, bu sınaq imtahanı verdikdən sonra artıq onlar attestat imtahanının birinci mərhələsi üçün bir növ hazır olmuş olacaqlar və yeni sual tiplərlə işləyə biləcəklər. İmtahan çox asan idi. Riyaziyyat və Azərbaycan dilindən veririk. İmtahanda həm qapalı, həm açıq suallar var. Riyaziyyatı açıq, Azərbaycan dili isə qapalı suallardır. Sadəcə biraz açıq suallarda çətinlik çəkirdi, amma bu da yenə də bir nəticə göstərirdi. Bu bizim üçün buraxılış üçün hazırlıq mərhələsi idi. Ümid edirəm ki, buraxılış imtahanında da yüksək nəticələr əldə edəcək. Qeyd edək ki, sınağın nəticələrinin buraxılış imtahanında qiymətləndirməyə hər hansı bir təsiri olmayacaq. Elnarə İbrahimova, Mirələkbər Hüseynov, İmişli.